Salam. Bu dərsimizdə Aplogo proqramlaşdırma mühiti haqqında sadə proqramların hazırlanması haqqında məlumat verməyə çalışacağıq. Bunun üçün Aplogo proqramını başladaq. Bu simgə Aplogo proqramlaşdırma mühitinin simgəsidir. Bunun üzərində sağ sol düyməsini qoşa çıxıldadırıq. Proqram açıldı. Proqram haqqında qısa məlumat verək. Menü zolağı, alətlər zolağı və bu alətlər zolağında göstərilən 3 dil Aplogo-nun nümayiş etdirilmə dilləridir. Yəni Azərbaycan dilində, rus dilində, ingilis dilində istifadə edə bilərsiniz. Kod bölümüdür. Kodlar yazılır burada. Qrafik bölümü. Qrafik bölümü qeyd edim ki, X və Y-dən düzdalı koordinat sisteminin formasında, yəni X və Y-in koordinatları ilə göstərilir. Hər bir nöqtənin özünün X-i və Y-i var, yəni koordinatı var. Mesaj bölümü kod bölümündə istifadə edən kodlardan yanlışlığımız olarsa bizə məlumat verir ki, hansı hissədə yanlışlığınız var. Rənglər bölümündə isə gördüyümüz rənglərin hər birinin özünün nömrəsi var. Nömrələrdən işarələnir. Əvvəlcə qeyd edir ki, kod bölümündə yazdığımız kodların hər biri düzgün yazılmalıdır və bunun düzgün yazılışları yardım bölməsində kodlar sistemində var. Burada gördüyümüz kodlar var. Burada verilən komandaların hər biri qrafika bölümündə olan bağa ya aiddir. Yəni sağ, sol, irəli hər biri bağıya aiddir. Yəni bağanın sağı, solu, irəlisi başa düşülür. Burada komandalar haqqında qısa məlumat verim. İrəli, geri, en. Yəni irəli, geri hər hansı bir rəqəm yazırıq. İrəli 5, 10 və s. irəli gedir. Sağa dedikdə dərəcə ilə başa düşülür. Yəni qrafika bölümü 360 dərəcə tam bucaq kimi nəzərdə tutulur və onun əsasında biz bucaqları bölürük. Sola eyni qayda, qələmi endir. Yəni bağa hərəkət edərək əgər hər hansı bir xətti çəkmirsə, demək bağa qələm göydədir. Biz endir komandasını istifadə edib çəkə bilərik. Qələmi qaldır. Bəzi hallarda qələmi qaldırmaq lazım gəlir, yəni çəkməsin. Qələmin rəngi N, N-in yerinə burada rəng nömrələrindən hansını yazsaq, həmin rəng rəngdə istifadə edəcəyik. Qələmin N-i dedikdə qələmin N-i yazırıq və N hərfinin yerinə istədiyimiz bir rəqəm 2, 3, 5 və s. yazırıq. Qələmin N-i nəzərdə tutulur bu. Növbəti komandamız sil. Yəni, qrafika bölümündə olan hər hansı bir əvvəlcədən olan əməliyyatları silir və sənin yeni komandaya başlayır. İlkin vəziyyət, yəni bağa ilkin vəziyyətə gəlir. Get XY. Get XY dedikdə, yəni qrafika bölümündə hər hansı bir nöqtəyə getmək istəyirsə birbaşa, yəni sağa, sola, geri, irəli komandalarını yerinə yetirmədən birbaşa hər hansı bir nöqtəyə getmək istəyirsə, get XY, X-in yerinə X-in koordinatını, Y-in yerinə Y-in koordinatını yazmaq lazımdır. Yaz N. Bu onu bildirir ki, bağanın sonuncu komandasından sonra bağa hardadırsa, sonuncu komandadan sonra həmin yerə istədiyimiz rəqəm, hərif, söz yaza bilərik və qeyd edək ki, burada yazdığımız söz dırnaq içində olmalıdır, qoşa dırnaq içində olmalıdır. Klaviaturadan dırnaq işarəsini yazmaq üçün ingilis dilindən də istifadə edir. Klaviatur dilini ingilis dilinə də keçməklə yerinə yetirmək olar. Növbəti, bağanı gizlə, yəni bağanı gizlə, bağa görünməsin qrafika bölümümüzdə. Bağanı göstər, yenidən bir də göstərə bilər. Təkrarən N komanda. Bu, onu göstərir ki, bəzi hallarda komandalarımız eyni komanda təkrarən yerinə yetirilir. Bunu biz təkrar-təkrar yazmayaq deyə bu komanda mövcuddur. Bunun üçün hər hansı bir komanda neçə dəfə təkrarlanacaqsa, o komanda dörd bucaq mötərizədə yazılır və qeyd edək ki, bu mötərizədə klaviatura dilini ingilis dilinə keçməklə yazmaq daha əlverişli olacaq. Və neçə dəfə təkrarlanacaq, N-in yerinə həmin say yazılır. Yazının ölçüsü, burada yuxarıda qeyd etdik ki, yaz N, yəni burada rəqəm, söz, hərif nə yazırıqsa, onun ölçüsünü böyük ölçüdə və kiçik ölçüdə təyin edir. Növbəti komandamız dəyişən 2, yəni burada
hər hansı bir dəyişən elan edib və bu dəyişənə qiymət verib komandalarda dəyişəndən istifadə etmək olar. Yəni necə? Dəyişən ikiz, x bərabərdir 100 və komandalar. Komandalarda harda x yazsaq, x 100 başa düşülür. Yəni 100 olaraq yerinə yetirilir. Növbəti əgər şərt seçim komandalar şərt dördbucaq mötərizədə komanda bu onu göstərir ki, biz bu budaqlanan alqoritmlərdə əsasən bunlardan istifadə olunur ki, əgər şərt doğrudursa birinci komanda, əks halda ikinci komanda yerinə yetirilsin və bu komandalarda dördbucaq mötərizənin içində yazılacaq. Yəni burada əgər şərtin yerinə şərt qoyulur, məsələn yenə belə bir şey şərt qoyaq. X dəyişəni elan etmişik. X bərabərdir 5 yazmışıq və şərti qoyuruq. Əgər x bərabərdir 5 birinci komandanın yerinə yetirir, əks halda 5 deyilsə, yəni 6, 7, 10 və sairə ədədlərdəndirsə, onda ikinci komanda, yəni əks haldadan sonra olan komandanın yerinə yetirsin. Növbəti komandamız musiqi n virgül s. Bu onu bildirir ki, musiqi n. N musiqinin adı, yəni bizim Uplogo proqramımızda hazırlanmış musiqidən danışılır burada. S isə onun sürəti, hansı sürətdə çalınmasını təyin edir. Gəldim, mən istədim əvvəlcədən musiqi haqqında məlumat verim. Yəni bu musiqi bölümündə burada musiqilər hazırlanır, redaktə olunur, vururuq bu bölümü. Birinci bölmədə gördüyümüz bu hissədə notlar yazılır, not bölümüdür. Burada notların yazılma klavişləridir. Burada klavişləri hərflərlə də göstərə bilərik, simvollardan və onu ləğv eləyə bilərik. Burada səsin yüksəkliyi, səs tonudur. Başla, yəni musiqini çalışdır mənasındadır. Dur, yəni musiqi dayansın. Melodiyanın sürəti, yəni hansı sürətdə istifadə olunsun. Melodiyanı aç dedikdə bu melodiyalar əvvəlcədən hazırlanıbdır. Vururuq. Melodiyanı aç vuranda həmin melodiya düşür. Başla vursaq çalışacaq. Və növbəti əməliyyatlar, bu gördüyümüz əməliyyatlar isə yeni melodiyalar hazırlamaq üçün. Burada melodiyaları bir-bir vurduqca, bax gördüyünüz kimi melodiyalar burada göründü. Melodiyanın adını təyin edirik, yadda saxla vur. Və yaxud hansı melodiya xoşumuza gəlmədi, burada seçirik və melodiyanı sil bölməsini vuranda melodiya silinir. Bu mahnıların hazırlanması idi. Biz onun haqqında da qısa da məlumat verəcəyik. Gəldik kod bölümünə. Kod bölümündə əvvəlcədən hazırladığımız bəzi kodlar haqqında məlumat verək. Yəni vaxtımızın çox getməsin deyə bunu istifadə edək. Bunun üçün alətlər qutusundan istifadə edək. Alətlər qutusu haqqında qısa məlumat verək. Burada yeni proqramın açılması, yaddaşda olan komandalardan istifadə, yadda saxlamaq, yaddaşa vermək, üzüm çıxartmaq, köçürmək, kəsmək, kəsdiyimiz və ya üzüm çıxartdığımız yapışdırmaq, çalışdır, dur. Biz hazır kodlardan istifadə edək, spiral. Burada təkrarlanan komandalardan istifadə olunub. Əvvəlcə bunu nümayiş etdirək. Gördüyünüz kimi açıldı. Burada ilkin vəziyyət sil. Bu onu göstərir ki, ilkin vəziyyətə qayıt. Yəni bağa ola bilsin ki, hər hansı bir koordinatdadır, nöqtədədir. Qayıtsın ilkin vəziyyətə və silsin, ekranı təmizləsin. Mən bunu çalışdırsam bir də gördüyünüz kimi ekran silinir və ilkin vəziyyətdən yenidən başlayır. Qələmi endir. Qələm ensin, yəni yazsın. Qələmin eni 2 qoyulub, qələmin rəngi 1, yəni mavi. Gördüyünüz kimi təkrarla 24 dördbucaq mötərizəsində komandalar. Yəni 24 dəfə təkrarlanır bu iş. Yəni təkrarla 24-ün komandalar dedikdə burada gördüyünüz kimi bir də təkrarın 3 yazır. İrəli 100, sola 120. Bu onu göstərir ki, yəni 3 dəfə təkrarlanır bu komanda. İrəli 100, sola 120. İrəli 100, 3 dəfə təkrarlanır, bir üçbucaq çəkir. Və bu üçbucaq 24 dəfə təkrarlanır. Və burada gördüyümüz bu göy naxışı alır. Eyni komandalar yerinə yetirilir. Sadəcə olaraq burada dəyişilən olan bir rənglərdir. Qələmin rəngi 4, qələmin rəngi 8. Qalan komandalar eynidir. O da göy, qırmızı, yaşıl və spiral formasında bir fiqurun alınmasına gətirib çıxardır.
Bu təkrarlanan alqoritmə aid idi. Növbəti biz dəyişən daxil olunmasını nümayiş etdirək. Burada dəyişən daxil eyni qayda ilə yazılıb, komandalar sadəcə olaraq dəyişən x elan olunub və x-ə verilib 150. Və burada komanda bölümündə gördüyümüz harda x var, o 150 nəzərdə tutulur. Bəzi hallarda burada x çıxaq 150 var, bu da 100 başa düşür. Yəni x 150 idi, 50 çıxanda 100 qaldı. Bu dəyişənsiz də yazmaq olardı bunu. Bunun dəyişən yazmaq, yəni burada x çıxaq 50-nin yerinə birbaşa 100 yazardıq və harda x-lər var, 10 150 yazardıq və s. Amma bunun üstün cəhəti ondadır ki, mən bunu yenə nümayiş etdirim. Gördüyünüz kimi burada ulduz alındı. Artıq burada ulduzun ölçüsü barədə bir fikir deyə bilərik. Yəni bu ölçü bizim o qədər qane etməyə bilər. Yəni böyük olar, kiçik olar və s. Onun üçün əgər bunu kiçiltmək istəyiriksə, x-ə verdiyimiz qiymət, yəni 150-ni eləsək 130. Bütün x-lər avtomatik 130 kimi nəzərdə tutulacaq və bunu çalışdırsaq gördüyünüz kimi ulduzumuz kiçik formaya gəldi. Və bunu yenidən 150 yazıram. Yenə bizim ulduzumuz həmin böyük formasında gələcək. Əgər biz bunu ədədlərlə, yəni x dəyişənin elan etmədən yazsaydıq, bizim üçün burada yəni böyük bir zamana ehtiyacımız olacaqdı. Növbəti şərt seçim komandasını deyək. Bunun üçün həmin spiral və ulduzu ikisini bir komandada kod bölümündə yazmışıq, komandalar ikisi bir yerdədir. Sadəcə olaraq burada dəyişən əlavə olaraq bir A dəyişəni elan etmişik və A dəyişəni 2 vermişik. Şərti belə qoyuruq. Əgər A bərabərdir 1, birinci komanda, əks halda, növbəti, yəni əks halda ikinci komanda yerinə yetiriləcək. Biz yenə bunu nümayiş etdirək. Gördüyünüz kimi spiral çalındı, spiral alındı. Bunun üçün biz baxırıq burada A bərabərdir 2, amma A-ya vermişdik 1 şərtimizdə. A-ya veririk, 2-ni silib 1 verəndə avtomatik olaraq birinci komanda yerinə yetiriləcək. Yəni ulduz şərtli çəkiləcək. Biz burada A bərabərdir 1 olanda birinci komanda, yəni ulduz, əks halda ikinci komanda, yəni 2, 3, yəni 1-dən başqa hansı ədəd daxil etsək, bu formada yaza bilərik. Qeyd edək ki, burada tək A-ya qiymət, x-ə qiymət verməklə yox, 2 dəyişən şərt daxilində, yəni ki, əgər x-ə A-ya qiymətlər verib və şərt qoyuruq, A böyükdür, x olduqda birinci komanda, əks halda ikinci komanda kimin də seçimlərdən istifadə edə bilər. Burada musiqini necə yazmaq lazımdır onun haqqında deyək. Musiqini yazmaq üçün hansı bölmədə musiqinin başlanmasını istəyiriksə, həmin yerdə yazırıq. Musiqi yazırıq və musiqinin adı düzgün yazılmalıdır. Musiqi bölümünə baxıram, bu adlardan hansını yazırıqsa, burada olmalıdır. Yəni, əvvəlcən hazırlanıb burada olmalıdır və buradakı ad orada düzgün yazılmalıdır. Burada musiqi yazıram, cücələrim nöqtə alım. Yəni ki, bu ad tam dəqiqliyi ilə yazılmalıdır və vergül yazırıq sürətini, 150 ilə sürətini yazırıq və vuranda musiqi ilə barabar, yəni musiqi çalına-çalına A bərabər 1 olduğu üçün birinci komanda yerinə yetiriləcək. Və növbəti əməliyyatımız bizim get əməliyyatını demək istəyirəm. Yəni burada get əməliyyat dedikdə hər hansı bir yerə getmək üçün burada ən axıra bir dənə yazırıq get və kodları yazırıq. Burada kodlar dedikdə x-in kodu ilə koordinantı ilə y-in koordinantını biz məsəl üçün burada sağın göstərsin dərbəşdirsə fikir versin, orada koordinatlar dəyişir. 900 və 50 yazıram. Bağa, yəni həmin koordinanta getməsin
tələb eləyirik. Bax, gördüyünüz kimi bağa getdi həmin yerə. Əgər istəyiriksə bu xətti cızmadan geçsin, yəni bu xətt olmasın, onda bura yazırıq qaldır. Yəni qələmi qaldır bölməsini yazırıq və növbəti əməliyyata keçsin. Gördüyümüz kimi bağa getdi həmin koordinanta. Bu koordinatda növbəti əməliyyatı yerinə yetirmək istəsək, həmin hissədən başlayıb əməliyyatı yerinə yetirəcək. Diqqətinizə görə sağ olun.